Salam, hörmətli dinləyicilər. Biz PayPal-a daxil olmaq üçün bir dəyə yazıram PayPal. İndi isə PayPal haqqında mən sizə danışacağım. Nəyi, harada, nasıl duracağız? Avtomatik məndə burada daxil oldu. Bir dəqiqə çıxın. PayPal'a daxil olun. Login yazıram. Və parol yazırıq. Avtorizasiya vururam. İndi məndə Rusya tərcümə edəyəni. Yəni. Fərq yoxdur. Burada nə knopkadırsa onu vururam. Daxil ol otağımıza. Deməli otağımıza daxil olduq da burada məndə girsən. Sizde ola bilər ki, olsun, töstü ingilizce olsun, yəni fikir verin ingilizce, yəni dili dəyişməz desəz, bu dillərdən başqa dil yoxdur burada, yəni. Mən də rəyi Google Chrome'dan girmişəm, yəni deyirəm, yəni ona görə Rusça qoymuşam tərcümə lazım. Bizi maraqlandıran My Account'dur. My Account yerində diqqət yetirək bu hissəyə. Mənim akkauntum və Atpravit Platoş, yəni ödəniş eləmək. İkinci burada Abuzor, Historia, Center, Razrişeniya və Profil. Bizə əsas bu ikisi lazım olacaq. Abuzor, yəni bizim şotumuzu göstərir. Bizim hal-hazırda hesabımızda sıfırdır. Və profildə biz kartı əlavə eləməliyik. Deməli, Dabavit və redaktor və emaili də dəyişə bilərik. Sonra burada biz dəyişə bilərik bankı və dəyişə bilərik kreditni kartı. Deməli, Dabavit və redaktor və kreditni kartı vururam. Biz o biri dəstəmizdə yox, bundan əvvəlki dərsimizdə mən sizə dedim, yəni əlavə elədi. İndi biz bunu təsdiq eləməliyik. Ссылка и подтвердит мою карту. Görək nədir bu? Burada Rusça tərcümə eləyir. Mən mənzil menü yazmışam. Belə bir ingilizcə. Deməli belə. Edilikku подтвердит свою карту, net svoyu biritel şotu, yəni kartı təsdiqləməliyəm. Posto nəjəti protejit və mı zərət kartı şütübə upitit şütü etə tvoyu mı verinəm dengi vtis və sizə etsə posto patrojitini vaşı kartı. Yəni deyək ki, mən indi protejit vursam, yəni protejit vurursam, mənim kartımı təsdiqləmək üçün mənim hesabımdan maksimum 1 dollar 95 centə qədər pul götürəcək. Və mən onu burada yazmalıyam. İki-üç gün ərzində təsdiqləməliyəm. Deməli, mı verinu. Aha, demək, как повысить свой передел счет и получить проверенный. İndi isə mən deməli gedib baxmalıyam. Aha, görək, məndə burada gəlməlidir. Hələlik gəlməyib. Orada 4 rəqəmli kod göstərməlidir. Yəni məndə indi baxdım, e-mailə gəlmədi, məktub gəlib çıxmayıb 3 gün ərzində. Yəni təsdiq eləməliyəm, sabah gedib bankdan soruşacağam. Ən çox olanda gedib bankdan soruşuruq. 1 dollar 95 cent bizdən çıxır və həmin o həm göndərilən zaman həmin yerdə onda məlumat yazır. PayPal, nə bilim, kod və s. Yəni orada 4 rəqəmli
referansı 4 rəqəmli nəsə görsə, deməli odur. Bir də sizə deyim ki, qeydiyyatdan keçdikdə PayPal'dan ki, məktub gəlir. Burada Google Gmail poçtadır və Privistin məktub vururam, oxuyuruq nədir və aktiv eləməli bir şeydir. Yəni, emailimizi. Ona görə vururam bura. Emailimizi aktiv eləməyə başlayırıb. Bunu mən kopya eləyim. Nəyə görə? Çünki gəlin burada açaq ki, biz çaşbaş qalmaya parolu yazırıq. Çünki mən rus dilini bilmirəm və aktivirovat qoyuram. Deməli, aktivirovat qoyuram. Özü tərcümə özü. Mən özü patvird etdirəmişdim. Yəni, burada sizə yazılacaq sizin elektron ünvanınız, yəni təsdiq olundu və sekretli kodu seçirəm. At Bravit knopkasını vurdum. Düşürük biz otağımıza. Deməli, burada bizdə uvidomleniya var. Deməli, patvirdi svay tübütünü kartı vurmalıyam. Kimsə fikir verir. Burada mən artıq göstərdik ki, yəni 1 dollar 95 cent, yəni yenə də başlamışam çıxırıb hesabdan. Ondan əlavə mənə burada kod göstərəcək. Həmin transaksiyada kod olacaq. 4 rəqəmli kodu bura yazmalıyam. Onu da gedib bankdan soracağım. Çünki məndə bura poçta e-mail də nədir? Gmail-lə gəlməliydi, amma Access Bank-ın işləməyi beləncədir. Neçənci dəfədir gəlib çıxmır. Və obnovlenie politiki var. Burada 2 dənə biz etap eləməliyik. Deməli, bunu özünüzdə oxuya bilərsiniz, yəni gələcək dərslərimizdə mən kartı təsdiq elədikdən sonra artıq mən keçəcəm, yəni eBay-dən nəsə seçib almaq haqqında sizə danışsam növbəti dərsində. Bizə nə lazım idi? Bizə lazım olan eBay-dən qeydiyyatdan keçdik, PayPal-dan qeydiyyatdan keçdik, PayPal-dan nəyə görə qeydiyyatdan keçdik? Ona görə ki, biz kartımızı birləşdirək. Kartdan ödəniş edəcək. Yəni, eBay-dən də kartımızı pul göndərə bilərik. Ondan əlavə, birdən satıcı bizi anlatsa eBay-də, onda biz yəni, spor açırıq. Dava açırıq və dava açdıqda sübut edirik və ondan sonra da biz pulumuzu geri eBay qaytarırıq. Yəni, o qaytarmasa da eBay bizim pulumuzu qaytarır. eBay yəni, PayPal, bağışlayın PayPal. eBay-də də dava açmaq olur, onu da başa salacağım yavaş-yavaş. Yəni, bu uzun dəst, yəni hiss-hiss keçirəm ki, siz artıq konkret biləsiniz.